Sabahınız xeyir olsun. Düzdür, səhər tezdəndir, sədrək bağlıdır. Amma bizim işimiz tələb edir ki, səhər tezdən başlayaq. Saat 7-də artıq biz işə başlamışıq. Burada fikrimi, diqqətimi çəkən bir şey oldu ki, fikir verirsiniz, soyuducular işləyir. Düşünəndə ki, səhər vaxtıdır, hava sərindir. Belə olan tədbirdə 30 dəqiqə işləyib 5 dəqiqə fasilə versin. Yəni bu texniki baxımdan da düzgün deyil. Bu soyuducular çox işləyir. Çox işləyir, az fasilə verir. Bax, fikir verirsiniz, 14.6 minus 14.6 dərəcədir. İndi obusuna yaxınlaşıb baxırıq. Bu isə mənfi 16.1. Bubusu isə görək neçə dərəcədir. Bu da mənfi 17.3. Yəni belə olan vəziyyətdə az bir zaman işləməlidir, çox zaman fasilə verməlidir. Yəni əgər izolyasiya yaxşıdırsa, məlum məsələdir ki, zəif sendvicdir. Onun üçün də çox işləyib az fasilə verir və bu da ki, elektrik enerjisinin itkisinə gətirib çıxarır. Görün nə qədər elektrik enerjisi sərf olunur burada. Mansar, püskürtmə köpüyü və yun izolyasiya, tavan və döşəmələrin üstü soyuq izolyasiyası, lazer və mərkəzi kodla mayaq qurma xidməti, standart və qeyri-standart mansarların yığılması, daxili təmir işləri, isti soyuq səs izolyasiya işləri, bu kimi xidmətlər 114 qrupun təcrübələri ustalar tərəfindən icra olunur. Ətraflı məlumat üçün səhifələrimizdə olan videolardan izləyə bilərsiniz. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.